Salam deyirik hər birinizə, əziz qonaqlar. Hörmətli qohumlar, hörmətli dostlar, xoş gördük sizləri. Bu gözəl, dəyərli ziyafətdə, bu gözəl toy məclisində bəyimiz gəlimiz xoşbəxt olsun deyək. Valideynlərin, axsaqqalların gözü aydın olsun. Allah mehralamaya can sağlığı versin. Xətrini istədiyim axsaqqallardan biridir. Onun adından sizlərə bir daha xoş gəldin deyim. Qədəmləriniz həmişə bax belə gözəl günlərə olsun deyək. Həyatın işidir, nə eləmək olar? Allah ömür versin deyək, inşallah nəvəsinin gözəl günlərində, xoş günlərində iştirak eləsin inşallah. Etibarəm, sizlərə göz aydınlıq verirəm. Kamal dayı, sizlərə göz aydınlıq veririk, mübarək olsun. Nuru dayıya göz aydınlıq verək. Arzularınız ürəyinizdə gül açsın. Sevinciniz qəlbinizdə dil açsın. Məhəbbətiniz saadətə yol açsın. Sevgi sizi bir-birinizə bağlasın. Ay bəy, ay gəlin, Allah sizi fənahımda saxlasın. Küsən varsa bu məclisdə barışsın. Şadlıq, sevinç bir-birinə qarışsın. Üzərliklər tüstüləşsin, alışsın. Yaman gözü, bəd nəzəri dağılasın. Allah sizi panahında saxlasın. Elobaya həmişə şərəf gətirin. Oğul qız böyüdür, başa yetirin. Qucağınıza nəvələr də götürün. Yaşınız 80-i yüzü haqlasın. Allah sizi panahında saxlasın. Əziz qonaqlar, gəlin ürəkdən layiqli kür alqışla bəyimizi, gəlimizi təbrik edək, zəhmət olmasa. Ürəkdən alqışlayaq. Bir daha xoşbəxtlik arzulayaq bəyimizə, gəlimizə, dəyərli musiqiçilərimizə eşq olsun. Nurlan qardaşım başda olmaqla Allah var eləsin. Mənim də sənət yoldaşım, xətini çox istədiyim Niyaməddin qardaşım, Allah var eləsin. Və keçən aylarda mən bir söz dedim ki, Nisbi qağam burada olsaydı onunla bir şeir deyərdim. O da YouTube-da internet vasitəsindən var. İndi Allah qismət elif də buralardadır. Nisbi qağamda şükür Allaha. Ay Nisbi, zəhmət olmasa bir musiqili meydana yaxınlaş. Başına dönün. Salamatdım abi, buralardadım. Görə bilirsən, ay Bəhruz. Gəlin. BG Production. Eşq olsun Bəhruz qardaşıma. Nisbi ham bilir ki, gözəl insandır, gözəl oğlandır. Mən onun xətrini çox istəyirəm, ona görə ki, o da məni çox istəyir. Ay Nisbi, rəyinə qurban, Allah səni var eləsin. Həm belə Allah uzaq eləsin, tənqidlə qarşılayıram, həm də belə könlümü alıram da yaxşı olar yəqin ki. Bir yarım saatdır sən təbrik edin, sən qoy bir üç dəqiqədə mən təbrik edin. Ondan sonra Allah bu gözəl bəyimizin atasına şafa versin. Valideyn həyatda gözəl nimətdir, öylət də gözəl nimətdir. Gün o gün olsun ki, nəvələrinin xeyir işində cəmaatı özü qarşılasın, özü qavağına çıxsın. Həyatın işidir.
Allah bir daha şafa versin. Ay bey, Allah sizi xoşbəxt eləsin. Həyat təcrübə iləndir. Bizdən qavaqçılar min illərlə həyatı təcrübə elə gətirib bizə sağ salamat çıxardıblar. Bizə təcrübə eləməyə heç nə ehtiyac deyil. Bir dənə kişinin halı baxdı olan, yerində olan, varı halı yerində olan qulağında quruma gedir. Həkimlər bunun qulağını kəsir. Deyir Allahın ikisinə həkim. Ay, indiyənətən bir adım iki olacaq, qulaqsız mı olacaq? Bunun xarici borcu nədir? Sən buraya bir qulaq tap. Həkim bir 20 gün axtarır, bir 5-3 min dollara bir arvad tapır. Bu arvad deyir ki, onsuz da yarı yaylıqda, zadda, mən minirəm qulağı zadı, mən satırım qulağımı. Bu arvadın qulağını alır, gətirir bunun qulağına, görür qəşək də elə öz radnoy qulağı kimdə durur, bu çıxır gedir. Aradan biraz keçəndən sonra geri gəlir, deyir ay həkim, sən ant verirəm sağdırsa sağların canına, ölübsə də ölənlərin görünür. Deyə görəm, mən arvad qulağım tikirsən. Deyir, vallah dəyəcəm. Ancaq deyə görəm, nədən bilirsən, ağır meşi desən, yoxsa nədər? Deyir, yox, vallah. Hər şeyi 20 gün qabaqdan eşidirəm, 20 gün sonra da başa düşürəm, deyir. Ondan bildim ki, mən arvad qulağı tikir. Ay bəy! Həyat təcrübədir, arvada dözmək lazımdır. Arvad ana deməkdir, ağ bir çək deməkdir, ailə deməkdir, öyün yəsi deməkdir. Ona görə Allah sizi xoşbəxt eləsin. Aldığın bu yoldaşın bizlə simsardır, qohumdur, yəni qohumluğumuz var. Allah onların da gözünü aydın eləsin. Allah balalarınızı xoşbəxt eləsin. Nə qədər də qohum, əqrəbə, əziz, istəyib gələnlər var, Allah hamısına can sağlığı versin. Hamısının da ailəsində, öyündə belə şadlıq nəsib eləsin, qismat eləsin. Sən də xoş gəlibsən, bu da bir qismatdır, bu da bir qismatdır. Buraya bir gələn bir deyidənmir. Gəlibsən, Allah qədəmini yüngül eləsin. Mən belə başa düşürəm ki, indən sonra da sən də heç hərəyə deyiləsi döysən, çünki ən avırlı molla mənəm, mən gedəmirəm, sən məndən də sırtıqsan, sən heç hərəyədən döysən. Qaqa, istərim səndən mehribançılıq olsun, özün məcbur elədim, məndən incimə, deyəsin. İstanmışın yağışdan qorxusu yoxdur. Oxumaqla bülbül olmaz sərçələr. Budaq gölgəsində daldalansa da, aslanın öz adı, öz hünəri var, türkülər yekəlif loğvalansa da. Hey qürrələnsə də tox dura bilməz, elə gərdan çəkər şax dura bilməz, itirər ağlını çox dura bilməz, qartal qayasına qarğa qonsa da. Bayram əlib batma qəm dəryasında, Gədanı görsən də bəy libasında, Hər kəsin öz adı var el arasında, Nadanlar Arifin aşı sansa da, Əskər sənin elin də arasında, Xalqın da arasında adın da var, sanın da var, Cavansan, təcrübəsizsən, Biraz nə bilim, mənlə sənin yolun ayrıdır, İlişmək istəyirsən, Təhsil işənləri xeyir görənlərini görməmişəm. İlişənin birini yanmadın deyilə yazıq olub buralarda qalıb. Mən ona görə istəyirəm, mehribançılıq olsun, Anis Bey. Həkim haqqında söhbət elədim. Allah yaxşı həkimlərə can sağlığı versin. Şöhrət Cəlaloğlu yazır ki, gəlik həkim. Gəlik həkim, söylə görüm, qurtarmaz mı yara məndən? Mən onsuz da dərd əhliyəm, sən də gəldin zara məndən. Təbim coşmaz, nəbzim vurmaz,
Xəyallarım yollar yormaz, aylarla halımı sormaz, kim nə deyir yara məndən? Şöhrət gülüzarı solanlar, qan ağlayıb saç yolanlar, fələklə düşmən olanlar, olmaz baxdı qara məndən. Gəl ey həkim, söylə görüm, qurtarmazmı yara məndən? Ay, Niyamədir, niyə sakit durmursan? Sonra Nisbi deyəcək ki, aşıq məni təhlədi. Bədbax oğlu, ölüm mü axtarırsan? Mən burdan canımı qutaraq mirəm sənə ağabey. Der ey dünya görüşü çox olan həkim. Ey dünya görüşü çox olan həkim. Sevdiyim o qıza çatacaqam mı? Yoxsa xəstə olub qəm qucağında aylarla, illərlə yatacaqam mı? Dil yanımda heçdir məzunluğunu. Mən yola salmışam çox ağır günü. İkimiz bir yerdə sevib sümlü canımı canına qatacaqam mı? Bağışla, bağışla ey həkim əziz dostunu. Yəni şeir yazan əziz məftunu. Bəlkə də bir qızın olub düşkünü. Atamın evini yıxacaqam mı? Ömrün baharı da, qışı da xoşdur. Hər çəndən, dumandan küsmə dünyada. Məramın, məsləyin, yolun bir olsun. Yel kimi hər yana əsmə dünyada. Ucal kəmalınla, alın tərinlə. Bir qiytə kəşf eylə hər səfərinlə. Qoy zirvələr yaransın hünərinlə. Xeyirsiz, bəhirsiz gəzmə dünyada. Bağbanın ürəyi bağa bağlıdır. Acılıq, şirinlik tağa bağlıdır. Əskər qağa, elin də arxası dağa bağlıdır. Əlini əllərdən üzmə dünyada. Allah bax bu eli var eləsin ki, bugün bu qədər şenlik yaradıblar, bu qədər gəliblər. Allah hər birini, içi siz qarşıq, hamınızı var eləsin. Sağ ol, aynısı qağa, sağ ol. İki ağa, iki sultan, iki pir. Bir Allahdan, bir sevgidən qorxuram. Səcdəgahım, iki sehir, iki sir. Bir Allahdan, bir sevgidən qorxuram. Aynısı, Allah məni xəlq eləyən yaradan. Yaransam da yaranmışlara yadam. Dedim axı sevmə məni, ay adam. Bir Allahdan, bir sevgidən qorxuram. Mən yanımda tüstü çıxmır odumdan. Kül oluram öz ahımdan, dadımdan. Estağfurullah, mən sevəndə Allah çıxır yadımdan. Bir Allahdan, bir sevgidən qorxuram. Kipriklərim səfər olmur yaşıma. Hər nə desən gətirərlər başıma. Başmaqçıyam, söz demərəm boşuna. Bir Allahdan, bir sevgidən qorxuram. Dedim axı sevmə məni, ay adam. Bir Allahdan, bir sevgidən qorxuram. Allah həmişə köməyiniz olsun. Ömrümüz, günümüz də sevgi ilə doğru keçsin inşallah. Sən hələ təzə addım atırsan, həvəslisən. Ancaq mən o bir adamlardanam. Yəni mən vaxtında onu yazdım da, dedim də. Vay, bitti dənə sözdür. Vay, vallah, mən başa düşə bilmirəm, eləmə. Peşman olasan bir yanda gedib bir dənə, bir kuflet şiir deməyə,
50 dənə telefonla çəkirlər, elə bir Şakir Azad gəlib. Hey bir nə olub, buranın adamıyam, taksili yerləyən nisbidir, bunun başını bıraxın belə şey, nə necədir? Libasla, duruşla, boyla, puxunla insanı tanıyıb bilmək çətindir. Qananla, qanmazla yola getmək olar, yarım çıxıb başa salmaq çətindir. Mətləbini söylə mətləb qanana, işarə lazımdır arif olana, tərəqqidən tənəzzülə inənə, bəhbəh deyib qəhqəh gülmək çətindir. Allah verdi, işin yoxdur fitnə felinə, insanı qarşıla şirin dilinə, ayrılma yoldaşdan bir ol elinə, el olmasa tək dolanma çətindir. Allah elimizi var eləsin, toyumuzu mübarək eləsin. Gəlin nisbi bir rəhtən alın işləriniz qonaqlar. Tək döyəm səndən bir yerdə. Qocorum bəlkə oxudum hələ nisbi. Şirin sözümdədir. Qara yazı meşəsində cavan ovçu həvəsində qulağım maral səsində bir də ceyran düzündədir. Dərk edənməyən dünyanı duymayan, dərk edənməyən 100 il yaşasa da bir ana dəyməz. Çoxları söz ilə can ha can ola, bir nəfər ürəkdən yanana dəyməz. Adam var həyatda naşıdır naşı, nə qohumu sevir, nə də qardaşı. Çiyninin üstündə gəzdirdiyi başı, nəinki bir ota heç samana dəyməz. İsmail gör nələr yaradır cahan, aqillər havayı keçirməz bir an. Mahir kimi xilqət pak doğulan, yaxşıya can deyər, yamana dəyməz.
Osman değer batma yansa. Osman değer batma yansa. Gel eline alma yansa. Aman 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 aman. Her kim yüz yıl yaşamasa. Osman değer batmayasa. Gel eline almayasa. Aynı sigara. Her kim yüz yıl yaşamasa. Vallah günah onun özündədir. Her kim yüz yıl yaşamasa günah onun özündədir. Ruhu şad olsun Osman Sərvəllinin. Sizlərə can sağlığı, xoşbəxtlik. Toyumuz bir daha mübarək olsun deyək. Mehralan göz aydın olsun. Bir nol sen xeyrinə. Bana əğüs da qulaq astırdın. Sağırdın buraya, ben əğüsü savaşdan sana qulaq astırdım. Demek ben bayağı deyəndə ki, özüm istedim bunu, elə bildin səndən şehir deyəcəm, yox. Sası Arif adamsan, bildin ki, ben burada sana qulaq astırdım onu. Ha, sağ ol. Halal olsun. Ha, hoşdu. Ürəkdən alqış gəl bir daha. Allah bir daha mübarək eləsin. Toyumuz mübarək olsun. Amin. Rəqsə dəvət edirəm aynı bir qonaqları. Nə məsləh görürsən? Gözəl ifan var. Allah bir daha mübarək eləsin. Dayılarının, əmlərinin gözü aydın olsun. Allah canlarına dəyməsin. Allah mübarək eləsin. Vay vay, xoşbəxt ol. Bir daha xoşbəxt ol. Elə bəyimiz gəlimiz başda olmaqla qohumları, əzizləri, hər kəs rəqsə dəvət edək.